sonsuzluğun endokrin səbəblərindən danışmaq istəyirəm bugün sizlərə. Biz endokrinoloqların ən çox rastlaşdığı sonsuzluq səbəblərindən biri artıq çəkil insulin dirəncidir. Araşdırmalar onu göstərdi ki, artıq çəkili xanımlarda yumurtalıqların çalışma funksiyası azalır. Onu qeyd etmək istəyirəm ki, təkcə çəkini azaltmaqla və həyat tərzi dəyişiklikləri etməklə xanımlarda yumurtalıqların funksiyasının normallaşdığını və aybaşı düzənliyinin normala gəldiyini görürük. Biz endokrinoloqların ən çox rastlaşdığı sonsuzluq səbəbləri arasında qalxana bənzər vəzi çatışmazlığı və prolaktin hormon yüksəkliyini misal göstərə bilərik. Onun üçün, əgər bu şikayətləriniz, bu problemləriniz varsa, mütəxəssis endokrinoloq tərəfindən müayinə və müalicə olunmanız tövsiyə olunur.